Biləsuvardan gələn qonaqlarımız var. Xırmandalı kənd məktəbindən gəliblər. Bəli, gəlin dəvət edək. Təşəkkür edirik. Çox xoşumuza gəldi. Çox sağ olun. İnanın ki, ruhum belə sakitə. Amma bilirəm ki, bədii rəhbərləri mütləq kimsə musiqi şünasıdır, ya musiqini, konservatoriyanı qutarıb. İndiki vaxtda vokal ansamblının belə yetişdirilməsi, gün o gün olsun Allah qoysa, mərkəzdə tanınasınız, seviləsiniz və hər biriniz haqqında bir gözəl yaracılıq, bir gözəl yaraşıq tarixi olsun. İnşallah. Şimdi rəhbərləri. Müəlliminizin adı? Müəlliminiz kimdir? Kəmalə müəllim. Kəmalə müəllimə bizim çox salamlarımızı getirin. Halal olsun. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirik gəldiyinizə görə.